Değerli şagirdler, mən bugün sizinlə kəmiyyət bildirən sözlərə aid testlərin izahını verəcəm. Əsasən də kəmiyyət bildirən sözlərin so, such, very, to və only ilə olan əlaqəsinə baxmaq lazımdır. 44-cü testimizə baxaq. Burada so many, so much, so few, so little və so a few birləşmələri var. So ilə many, much, few, little gələr, amma article gəlməz. Ona görə 5-ci testimiz yanlışdır. D variantını, Y variantını çıxıram. So many ifadəsi var və many-nin yanında isim cəm tələb eləyir. İki isim yan-yana gələndə biz ikinci ismə baxırıq. Stations-larına doğrudur. Yəni birinci testimiz doğru olacaq. İkinci testimizdə so much, much yanında sayılmayan isim istəyir. Little shops. İki isim yan-yana gələndə birinci ismə baxmırıq, ikinciyə baxırıq. Və much ilə də shops doğru deyil. Yəni, much kəmiyyət bildirən sözü ilə shops cəm ismi gəlməz. Ona görə iki yanlışdır. A variantı ilə B variantını çıxıram. Deməli, cavab qaldı C variantı. Gəlin, üçə baxaq. So few bunches doğrudur. So few ilə cəm isim gəlir. Dörddə so little soap, yəni sabun. Bilirik ki, hand burada təyin edici rolunda çıxış eləyib. Ona görə də həndə baxmırıq. İkinci ismə, yanındakı ismə baxırıq. Elə az əl sabunu. Bəli, əl sabunu sabun sayılmayan isim olduğuna görə little ilə işlənə bilər. Cavabımız qaldı C variantı. 45-ci testimizdə 1 ilə 2-ni çıxıram. Çünki so özünün yanında article tələb eləmir. So ilə article gəlmir. 3, 4, 5 qaldı. 3 ilə 4 doğrudur. Söhbət ana qayğısından gedir. Qayğı sayılmayan isimli little ilə gələr. 4-cü testimizdə söhbət məsləhətdən gedir. Məsləhət də much ilə işlənər. 5-ci testimizdə little so ilə gəlibsə deməli kəmiyyət bildirir. Və little sayılmayan isimdən gəlməli idi. Yolla gələ bilməz. Deməli belə bir qayda deyirəm uşaqlar. Little əgər so ilə gəlirsə mənası az deməkdir. Little əgər such ilə gəlirsə mənası balaca deməkdir. Balaca mənasında yolla gələ bilərdi. Amma az mənasında yolla gələ bilməz. Ona görə 5-ci testimiz yanlışdır. Cavab qaldı burada 3 ilə 4 B variantı. 46-cı testimizə baxaq. Such a lot of. Bəli, burada of-umuz çatmır. Elotun yanında isim gələndə mütləq of-u da olmalıdır. Biri çıxdıq variantlardan. A variantı getdi, C variantı çıxdı. İkinci testimizdə few-la saç gələ bilməz, so gəlməli idi. Üçüncü testimiz doğrudur. So few-la cəm isim, yəni inspectors doğrudur. Yəni, trafikə baxmırıq biz. Niyə trafikə baxmırıq? Trafik burada təyin edici kimi çıxış edir. Yəni, iki isim yanaşı gələndə birinci isim təyin edici olur. Birinciyə baxmırıq. Yəni, kəmiyyət bildirən sözü ikinci ismə əlavə eləyək. Və bu baxımdan 3 doğrudur. 4-də so many lumps. Lumps cəmdədir. Oflu birləşmələrdə də ofdan əvvəlki sözə baxacaq. Doğrudur. Very few child. Few-nun yanında child gələ bilməz. Children gəlməli idi. Cavabımız qaldı 3 ilə 4 Y variantı. 47-ci testimizdə pens cəmdədir və many ilə gələr. İkinci testimizdə penny təkdədir. Few ilə gəlməz. Ona görə 2-ni çıxaq. Y variantı getdi. C variantı getdi. Üçüncü testimizdə a means of communication. Ünsiyyət vasitəsi. Means sözü həm təkdir, həm cəmdir. Deməli, burada e varsa qarşısında, deməli, təkdir. Saçla isim işlənər. Bəli, 3 doğrudur. 3-ü biz götürəcəyik. 4-cü testimizdə this-in yanında cəm, main gəlməz. Səhvdir. 5-ci testimizdə səhvdir, çünki 2-nin yanında gəlməli idi pieces. Yəni, s qəbul etməli idi. Cavab qaldı burada 1, 3, yəni B variantı. Çünki 5-i də səhv götürdük. 48-ci testimizdə this bunch olmamalıydı, olmalıydı this bunches. Yenə deyirəm, ofdan əvvəlki sözə baxmalıyıq kəmiyyətlərlə. İkinci testimizdə that piece doğrudur, 2 olar. Üçüncü testimizdə those dears olar. Dear sözü çünki s özünə bitişdirmir. Təki də cəmi də belə qalır, 3 də doğrudur. Dördüncü testimizdə this police officer. Polis zabiti. Söhbət polisdən getmir, söhbət zabitdən gedir. Yenə deyirəm, iki isim yanaşı gələndə ikinciyə baxırıq. Dislə doğrudur. 5-ci testimizdə a hundred room. A hundred, 100 deməkdir. 100-ün yanında isim cəmlənməlidir. Amma burada room təkdədir, ona görə gəlməz. Cavab qaldı 2, 3, 4, yəni A variantı. Keçək 49-cu testimizə. 49-cu testdə
Birinci testimizde F-U ilə sub gəlməz, biri çıxaq və variantlardan da A-nı, D-ni çıxırıq, Y-ni çıxırıq. İkincidə F-U ilə students cəm gəlməli idi. Ona görə biz ikini də çıxırıq. B variantı da getdi, cavab burada qaldı. Demək, C variantı. Yəni, bunu yuxarı qaldıraq. C variantı. Gəlin baxaq görə C variantında. Two more sheep. Bəli, sheep cəmdə ola bilər, amma S qəbul etmir bilirsiniz. Dörddə some more sayılmayan isimdən PV ilə gələ bilər. Bəli. Beşdə a little hand luggage. Söhbət handdan getmir. İki isim yanaşı gələndə luggage-a baxırıq. Və a little ilə də luggage doğrudur. Cavab qaldı 3, 4, bir də 5, yəni C variantı. Keçək 50-ci testimizə. 50-ci testimizdə very if you. Very-nin yanında yenə deyirəm. So-dur, very-dir. Daha sonra to-dur, yanında e tələb eləmir. Amma only ilə e gələr, such-la e istifadə oluna bilər. Birinci testimizdə burada very-nin yanında e var, çıxdıq. D variantı da getdi, B variantı da getdi, Y variantı da çıxdı. İkinci testimizdə to, few ifadəsi doğrudur və söhbət faktlardan gedir. Interesting facts. Interesting sifət də burada. Söhbət faktdan gedir və doğrudur. İkini düzgün götürürük. Üçdə a year's problems. Bir ilin problemləri doğrudur. Niyə doğrudur? Söhbət a year. Yəni article yanındakı ismi aiddir burada. Çünki apostrof var. Üçdə doğrudur. Yəni bir ilin problemləri. Dördüncü testimizdə so many power stations. So many power stations ifadəsi də doğrudur. So many cəmdən gəlməli idi. Söhbət power-dan yox, stations-dan gedir. Beşdə such a little. Əgər little saçdan gəlibsə balaca deməkdir. Hava çirklənməsinə balaca deyə bilmərik. Ona görə 5 yanlışdır. Cavab qaldı 2, 3, 4 A variantı. 51-ci testimizdə enough clever girls. Enough clever girls. Enough clever girl. Burada artikelimiz çatmır. Ona görə də 1'i çıxıram. İkinci testimizdə kifayət qədər ağıllı qızlar doğrudur. İkini götürürəm. Enough a clever girl. A clever enough girl olmalıdır. Dördüncü testimiz doğrudur. Enough a clever girl ifadəsi yoxdur. Üçü də çıxdıq. Cavab qaldı 2 ilə 4. Yəni Y variantı. 52-ci testimizə baxaq. 52-ci testimizdə very important book. Artikelimiz çatmır. Birinci testimizde olmalıydı. A very important book. Ona göre A variantını, D variantını çıxıram. İkinci testte very'nin yanında article olmaz. İkini de çıxıram. Yanlışdı. Üçte A very tidy room. Doğrudur. Üçü düzgün götürürəm. Very'nin yanında yox. Very'den qabaq article doğrudur. Too tidy a room. Too a big tree. To-nun belə bir soyla, to-nun belə bir işlənmə qaydası var. Sayıla bilən tək isimdən gələ bilərlər. O da yalnız isim axırda gələndə. Yəni 5-ci testimiz yanlış olacaq, amma 4 doğru olacaq. So tidy a room. To tidy a room. Bu quruluşlar doğrudur. Amma düz promoy to-nun yanında a artikli gəlməz. Ona görə 5 yanlışdır. Cavab qaldı 3, 4, B variantı. 53-cü testimizə baxaq. Quite article tələb edir. Tək isimlə doğrudur birinci testimiz. Kifayət qədər asan tapşırıq. İkinci testimiz quite a few bowls of rice. Quite a few ifadəsi var və a few da cəm isimlə gəlir. Doğrudur. Üçüncü testimizdə quite a good idea. Idea sayılan isimdə article gəlməlidir. Amma quite sözü burada demək niyə səhvdir? Çünki t ilə bitir. T ilə bitən sözü də kifayət qədər demək deyil. Sakit deməkdir. Üç yanlışdır. Dörddə quite a little car. Kifayət qədər balaca maşın doğrudur. Beşdə boy sözünün article yoxdur. Olmalıydı ya a rather tall boy ya da rather a tall boy. Ona görə 5-də yanlışdır. Cavab qaldı burada 1, 2 və 4. Yəni A variantı. Keçək 54-cü testə. 54-də burada so many ifadəsi ilə cəm isim axtarmalıyıq. Və burada trafikdən söhbət getmir, inspektordan söhbət gedir doğrudur. Elə çox nəqliyyat inspektorları, müfəttişləri doğrudur. İkinci testimizdə such a little slice of pizza. Elə balaca dilim pizza doğrudur. Mən bayaq da dedim, little balaca mənasını verərsə saçla gələcək. Little əgər az mənasını verirsə soyla gələcək. Üçüncü testimiz yanlışdır. Çünki so much-la sayılmayan isim gəlir. Amma view sayılan isimdir. 3 getdi. Çıxırıq 3-ü. Sonra dördüncü testimizdə such-la a lot of
gəlir və a lot of non-gemsin, pollution və yaxud da sayılmayan isim gəlməlidir. Pollution sayılmayan isimdir və doğrudur 4-cü testimizdə. Such many ifadəsi ümumiyyətlə yoxdur, so many ifadəsi var. Cavab qaldı 1, 2, 4, yəni C variantı. Keçək növbəti testimizə, 55-ci. Aha, 55-ci testimizdə burada I have got traffic problems. Söhbət traffic problems-dan gedir. Oy, bunu biraz qabağa gətirək. Söhbət gedir traffic problem. Traffic problem yəni nəqliyyat problemləri. Problemlər cəmdə olduğuna görə maç işlənməz. A getdi. Y variantında maç işlənməz. Cavab qaldı C, B, D. Və several traffic problems gələr. Many traffic problems olar. A lot of traffic problems olar. Amma ikinci nöqtələrdən qabaq very sözümüz var. Very-nin yanında article, yəni if-you və D variantında if-you gəlməz. Ona görə də cavabımız qaldı burada B variantı. Many, bir də few. I have got many traffic problems. Mənim çox nəqliyyat problemlərim var. But you have few, very few. Amma sənin çox az var. Keçirik 56-cı testimizə. Demək. 56-cı testdə nöqtənin yanında questions cəmdədir. Cəm isim olduğuna görə C variantını çıxıram. A little-la bir də Y variantını çıxıram. Much-la a little cəm isimlə gəlməz. Few az deməkdir, some biraz deməkdir, many çox deməkdir. Söhbət burada cümləmizdə couldn't var. Couldn't inkardır. İnkardan sonra some gəlməz. Ona görə B variantını çıxıram. İnkardan sonra few da gəlməz. İnkar cümlələrdə some, little, few işlənməz. Cavab qaldı burada many. The exam was very difficult. İmtahan çox çətin idi. So I couldn't answer many questions. Ona görə də mən çox suallara cavab verə bilmədim. 57-ci testimizdə time sayılmayan isimdir. Sayılmayan isim olduğuna görə B variantını, C variantını çıxıram. Çünki B ilə C variantında a few ilə many cəm isimlə gəlir. A lot of cümləmiz inkar cümləsidir. Don't var. Do not bilirsiniz inkar cümləsidir. İnkar cümləsində little işlənməz və a lot of işlənməz. Cavab qalacaq A variantı. I am sorry, çox üzr istəyirəm. I can't help you, mən sənə kömək edə bilmirəm. Because I don't have much time. Çünki mənim çox vaxtım yoxdur. 58-ci testə baxaq, söhbət luggage-dən gedir. Luggage yük deməkdir və sayılmayan isimdir. Burada bizim of-umuz var. Of-umuz olduğuna görə yenidən B variantında a lot of verə bilmərəm. Sonra, amma digər variantlardan da D variantında plenty-nin A-si olmur. Olmalıydı plenty of. Cavab qaldı A, C, Y variantı. İkinci tərəfimizdə inkar var. İnkardan sonra some işlənməz. Cavab qaldı ya C variantı, ya Y variantı. Cümləmizdə but-a baxaq. But-dan qabaq cümlə təsdiqlədirsə, but-dan sonra inkar gəlməlidir. They have a lot of luggage. Onların çox yükü var. But I don't have any. Amma mənim çox yoxumdur. Söhbət luggage-dən gedirdi ya, luggage-lə many gələ bilməz. Çünki many cəm isimdən gəlir. Amma luggage cəm isimdən istifadə olunmur. Cavab qaldı C variantı. 59-cu testimizdə yenə burada of birləşməsi var. A lot of-la təzdən of gəlməz. Only-la çoxları istifadə edə bilmərik. D variantı da getdi. Only-la article gəlməlidir. A variantında few yox, a few olmalıydı. Cavab ya B variantıdır, ya Y variantıdır. Və söhbət tələbələrdən gedir. Tələbələr cəmdə olduğuna görə biz tələbələrə maç deyə bilmərik. B variantı da getdi. Cavab qaldı Y variantı. Only a few of my students failed exam. Yalnız mənim az tələbəm, yəni tələbələrimdən azı imtihandan kəsildi. Not many. Elə də çox yox. 60-cı testimizdə söhbət work, yəni iş sayılmayan isim. Amma holidays, tətil, istirahət cəm isimdir. Work sayılmayan olduğuna görə many ilə gələ bilməz. B variantını çıxıram. Holidays cəmdə olduğuna görə digərləri ilə gələr. Amma cümləmizdə but var uşaqlar. Baxın, but. But bizə nə deyir? But bizə deyir ki, əgər but özündən qabaq inkar bildirən nəsə söz varsa və yaxud da məna varsa, butdan sonra digər, əksi gəlməlidir. Yəni, təsdiq gəlməlidir. Və yaxud da batdan qabaq təsdiq varsa, batdan sonra inkar gəlməlidir.
Burada söhbət lazy'dan gedir. Lazy olan adamdan gedir. He is lazy. O tembeldir. He wants. O iş istəyir. Çox iş əlbəttə ki istəməz. Maç getdi. Maç getdi. A lot of da getdi. Cavab qaldı Y variantı. O istəyir az iş, amma çoxlu istirahət. Cavab qaldı Y variantı. Keçək növbəti testimizə, 61-ci testdə. 61-ci testimizdə Brett-dən söhbət gedir. Brett sayılmayan isim olduğuna görə C variantını çıxıram. Və yerdə qalanlardan A variantını çıxıram. Çünki Elot'un yanında of gəlməli idi. Qaldı B, D, Y variantı. Söhbət çörəkdən gedir yenə. İkinci tərəfdə də xəbərimiz də vozdu. Və çörəklə few işlədə bilmərəm. Çünki few cəmdən gəlir. Cavab qaldı Y və D. Gəlin görək, burada article fərqi var. Ya little götürək, ya a little götürək. Cümləmizdə very var nöqtədən qabaq. Very-dən sonra a article gəlməz. Ona görə D yanlışdır. Cavab qaldı Y variantı. Keçək növbəti qaydamıza, testimizə daha doğrusu. 62-ci testimizə baxaq. 62-ci testdə demək, so a lot of ifadəsi yoxdur. Ona görə bir getdi. Such a lot of wheat, elə çox buğda. Bəli, such a lot of var. A lot of-la da sayılmayan isim var. Üçüncüdə so many üstə gələcəyim isim doğrudur. Üçdə doğrudur. Dörddə some bread, bu da doğrudur. Amma gəlin baxaq görək. Üçü də doğrudursa, amma deməli burada cavablarımızdan iki dənə cavab qalmalıdır. Onda belə çıxır ki, biri yanlışdır. Voz var, xəbərimiz vozdur. Xəbər vozdursa, bura biz yumurtalar qoya bilmərik. Üç deməli yanlışdır. Ona görə cavab qaldı 2 ilə 4 C variantı. Sonra daha sonra 63-cü testimizdə demək enough dollars, many manat yanlışdır. Çünki many-nin yanında gəlməli idi manat, cəm gəlməli idi. Much money, a lot of money doğrudur. Uşaqlar, burada 3 dənə variant qaldı. 1, 2, 4. Amma 2 cavabımız doğrudur. Gəlin mənalara baxaq. Kifayət qədər dollar, çoxlu pul, çoxlu pul. Üçü də çoxdan gedir söhbət. Amma cümləmizdə inkar var. Didn't var. İnkar cümlədən sonra a lot of işlənməz. Cavab qaldı 1 ilə 2, yəni A variantı. Keçək növbəti testimizə, 64-cü testdə. Burada sonun yanında article gələ bilməz. Sonun yanında D variantı a lot of-u və Y variantı few-nu çıxaq. Tələbələr cəmdə olduğuna görə, ona görə match işlənə bilməz. Qaldı A-nın B variantı. Yerdə qalır tərcümə. The exam was very difficult. İmtahan çox çətin idi. So many students passed. Çoxlu tələbə keçdi deyə bilmərik. Deməli, az tələbə imtahandan keçdi. Cavab B variantıdır. Many çoxdur, few azdır. 65-ci testimizə baxaq. Burada such a few sacks of wheat. Bu doğrudur. Niyə? Saçla a few gələr. Özür istəyirəm, bir dəqiqə, yox, yanlış dedik. Soyla FU gələcək, deməli ona görə burada biz birinci testdə saç FU-nu çıxırıq. Çünki, demək, uşaqlar, many, much, few, little soyla gəlir, bayaq dedik. Amma a lot of saçla gələcək. Ona görə biri çıxdım, saçla FU gəlməz. Deməli, ikinci testimizdə so many useful offers doğrudur. So many ifadəsi var və many-nin yanında cəm isim gəlməlidir. Üçüncü testimizdə lamp sayılan isim də maçla gəlməz. 3 səhvdir. 4-cü testimizdə doğrudur. Rather an old newspaper, kifayət qədər köhnə qəzet. Cavab qaldı 2 ilə 4, yəni D variantı. 66-cı testimizə baxaq. Samla sayılmayan isim də gələr, cəm isim də gələr və söhbət əl baqajından gedir, söhbət luggage-dən gedir. Ona görə biz bunu düz götürürük. Samla luggage gələr. Matchla problems gəlməz, çıxdıq. If you-la sets gələr, 3-də doğrudur. 4-də to ilə cəm gəlməli idi, 4 çıxdı. 5-də 3 ilə cəm gəlməli idi, amma burada apostrofdan sonra gəlib S. Apostrofdan əvvəl gəlməli idi. Ona görə 5-də çıxdı. Cavab qaldı 1 ilə 3, yəni D variantı. 67-ci testimizdə so, fu ifadəsi yoxdur. So-nun yanında article gəlməz. 2-ci testimizdə such a big group of singers doğrudur. Saçla sifət üstə gəl isim ifadəsi gələr və e artiklimiz singers-ə aid deyil, ofdan qabaqki qrup sözünə aiddir. Üçüncü testimizdə so few-la cəm isim gəlməli idi, amma burada event təkdədir, olmalı idi events.
Dördüncü testimizdə zətin yanında birds cəmdədir. Ola bilməz. Çıxdıq zətlə təksim gəlməlidir. Beşdə another glass of beer. Digər bir bakal pivə. Və doğru ifadədir. Söhbət pivədən getmir, bakaldan gedir. Of'dan əvvəlki söz glass'la another doğrudur. Another digər bir deməkdir və sayılan təksimlə gəlir. Cavab qaldı burada 2 ilə 5, yəni B variantı. 68-ci testimizə baxaq. Burada such an important advice. Advice sayılmayan isim olduğuna görə ənlə gəlməz. Ona görə biri çıxdıq. İkincidə another piece of chalk ifadəsi doğrudur. Söhbət of'dan qabaqki sözdən gedir. Of'dan sonraya baxmırıq və another ilə piece sayılan isim də gəlir. If you ilə slice gələ bilməz. If you ilə gəlməli idi. If you slices. Dördüncü cümləmiz də doğrudur. A pair of cəm isimdən gəlməlidir. Söhbət dəri ayaqqabılardan gedir. Dəridən yox. Ayaqqabılar cəmdə olduğuna görə doğrudur. Cavab qaldı 2 və 4. Y variantı. 69-cu testimizdə if you must teacher. If you ilə isim cəm gəlməlidir. Teacher sözü burada cəmlənməliydi, ona görə səhvdir. Much air pollution doğrudur. Much ilə sayılmayan isim pollution işlənə bilər. Çoxlu hava çirklənməsi. Üçüncü testimizdə scenery sayılmayan isimdir, amma view sayılan isimdir. Scenery sayılmayan isim olduğuna görə ənlə gəlməz. Dörddə a jar of honey, yəni bir banka bal deməkdir və doğru ifadədir. Cavab qaldı burada 2 və 4, yəni D variantı. Və salam, kəmiyyət bildirən sözlərdən izahımız bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.